Salam hörmətli izləyicilər, mən bugün sizə digər saytdan, yəni target.ru saytından pul qazanmanın yollarını öyrədəcəm. Bunun üçün nə etmək lazımdır? Registrasiyadan keçirik. Burada e-mail adresinizi bitirdikdən sonra isə burada deməli prinsip nədən ibarətdir? Bildiyimiz kimi Globus proqramı artıq reklam xərclərini azaltdığı üçün burada pul da az verir. Burada isə nədən ibarətdir? Burada siz özünüz üçün istəsəz fake profillər də aça bilərsiniz. Yəni Kontaktda, Odnoklassnikdə, Twitterdə. Yəni əgər qorxursunuz ki, bu saytlardan parollarınız oğrana bilər və yaxud digər bir şeylər, sadəcə fake profil açaraq işləyə bilərsiniz. Yəni bu sayt üçün burada nədən ibarətdir prinsip? Deməli, kimsə öz qrupasını, misal üçün burada gördüyünüz kimi kontakta qrupasına çağırmaq istəyirsə, o buna görə xərc edir və bu sayt vasitəsilə sizə, misal üçün gördüyünüz kimi 48 rubl gəlir. Bunun üçün nə edirsiniz? Basırsınız üzərinə. Aha, вступить в группу. Bura daxil olursunuz. Daha sonra проверить edirsiniz və pul alırsınız. Mən nəyə görə indi eləmirəm? Çünki mənim başqa profilim var və bu artıq qanunsuz hesab olunur deyənə bir profil eləmək olur bunu. Ona görə eləmirəm, sadəcə göstərirəm. Bu qədər. Suallarınız olarsa kommentariyalarda gözləyirəm.